Hər vaxtınız xeyir dəyərli müştərilərimiz. 5 otaqlı ev. Asfalt yolun tam kənarında, əsas yoldan evə qədər 200 metr məsafədə. Evimizin qazı işığı, dövlət suyuna qədər var. 6 qaraj, 5 otaqdan ibarətdir. Daxil olarkən belə bir həyət yanı sahəsi qarşılayır bizi. Birbaşa qaraja keçid, evin alt hissəsində keçidi var. Qapısı birbaşa öz məhəlləsinə baxır. Evimiz geniş kvadratda tikilmiş bir evdir. Gördüyünüz kimi evimizin alt mərtəbəsidir. Keçid edək, evimizin daxili ilə də tanış olaq. Kombi sistemlidir. Yuxarı qalxarkən üzbəüzdə evimizin mətbəxi mebelinə qədər yığılıb. Kombi radiatorlar qaydasında, belə bir əl yumağa yer. Sanitar qovşağımız, hamam otağımız ayrı-ayrıdır. Aksesuarlarına qədər var. Daxil olarkən geniş bir dənə qonaq otağı qarşılayır bizi. Qoşa daşdan tikilmə evdir. Şəxsi özünə məxsus tikilidir. Yeni təmirdən çıxıb. Burada evimizin bir yataq otağı. Burada evimizin növbəti bir yataq otağı. Qəsəbə binə Saxvaz ərazisində yerləşir. Digər bir otaq və sonuncu yataq otağı. 105 min manata deyilir. Binə Saxvazda, məscid yaxınlığında. Yoldan evə qədər 200 metr məsafədə. Qazı işığı, dövlət suyuna qədər var. Reallıq olsa danışmaq mümkündür. Buyurun, əlaqə saxlaya bilərsiniz.